Salam değerli izleyicilerim, kanalıma hoş gelmişsiniz. Tanınmış rəqqasiya Fatimə Fətəliyeva sosial media hesabında yeni paylaşım edib. Fatimə Fətəliyevanın paylaşdığı foto görüntülərdə onun anası da yer alıb. Rəqqasiyanın bu paylaşımı hər kəs tərəfindən maraqla qarşılanıb və qısa zaman ərzində çox sayda bəyəni və şərh toplayıb. Rəqqasiya Fatimənin sözü gedən bir-birinə möhtəşəm fotolarını sizlər üçün təqdim edirəm.